qəhrəmancasına şəhid olmuş Abdullayev Elməddinə ərmağan edilir. Vətən üçün tökdün şirin qanını, yandırdın, ağlattın bütün xalqını. Ürəyin, gözlərin yollarda qoyub, apardın ruhunu yazıq ananın. Elməddin adında var el dərdi, adının yanına şəhidlik gəldi. Bizim qəhrəman Elməddinimiz düşməni ayaqlar altına sərdi. Elməddin adında var el dərdi, adının yanına şəhidlik gəldi. Bizim qəhrəman Elməddinimiz düşməni ayaqlar altına sərdi. Bu torpağın qeyrətini çəkdiniz, şəhid adlı neçə çinar əkdiniz. Heyf yarı qaldı sizin bəxtiniz, çox tez yola düşdü ömür gəminiz. Elməddin adında var el dərdi, adının yanına şəhidlik gəldi. Bizim qəhrəman Elməddinimiz düşməni ayaqlar altına sərdi. Elməddin adında var el dərdi, adının yanına şəhidlik gəldi. Bizim qəhrəman Elməddinimiz düşməni ayaqlar altına sərdi. Elməddin adında var el dərdi, adının yanına şəhidlik gəldi. Bizim qəhrəman Elməddinimiz düşməni ayaqlar altına sərdi. Məkanın cənnət olsun. Hər vaxtınız xeyir olsun Best FM radiosunun izləyiciləri və dinləyiciləri. Tariximizin imzası adlı verilişimiz efirdədir. Hər birinizi xoş gördük. Tariximizin imzası qəhrəmanlıqla yazılan şanlı səhifəmizdir. Torpaqlarımız 30 ildir düşmən tapdağı altında idi. Müzəffər ordumuz sentyabrın 27-sindən noyabrın 10-na dək Qarabağda apardığı uğurlu əks-hücum əməliyyatı səyi nəticəsində Azərbaycan ordusu, Azərbaycan xalqı zəfər çaldı və zəfər tariximiz artıq tarixlərə yazıldı. Bu tariximizin bir sakini də Abdullayev Elməddindir. Bəli, bugün fəxirli yadda qalan ölümsüz oğullardan danışacağıq. Bugün qonağımız Qubanın Qamqam kəndindən ta Xırdalana qədər üz tutub gələn bir gözəl ailədir. Elməddinin anası Tahirə xanım və atası Telman bəy. Xoş gəlmisiniz. Buyurun Tahirə xanım, söz sizdədir. Buyurun, xoş gəlmisiniz. Çox sağ olun. Mən də
Şəhid Elməddin Abdullayevin anasıyam, Tahirə xanım. Mən də Yeganə xanım sizi salamlayıram. Agil müəllim sizi salamlayıram. Çox sağ ol ki, bizi veriliş bizə dəvət eləmisiniz. Şəhidləri yada salırsınız, unutmursunuz. Allah köməyiniz olsun. Bəli, bugün Elməddindən çox danışaram. Çünki Elməddin belə oğul olub ki, o balacılıqda hərbini çox sevən bir oğul idi. 27-si, 26-sı bizə zəng elədi ki, bəs mama bizə halallıq ver. Halallıq istədi bizdən. Yəni, demədi. Bildiniz niyə görə istəyir o halallığı? Yox, mən bilmədim, bilmədim ki, Elməddin belə bir də müharibə olacaq. Demədi, uşaq demədi. Dedim, amma 2 gündən sonra eşidəcəksiniz. Hər birimiz ikimizdən halallıq aldı. Sonra 29-u, 30-u keçən gecə Elməddin şəhid oldu. Həmin o an mənim xəbərim oldu ki, Elməddi yəni ki, şəhid olub. Çox çətindir bir ana kimi tağut qucaqlama. Allah heç kimi göstərməsin. Heç bir ailəyə göstərməsin da bundan sonra. Allah sizə səbir versin. Şəhidlərimiz ölmür. Şəhidlər əbədi qəhrəmanlarımızdır. Bəli, mən bugünkü oğlumla fəxr edirəm ki, mənim oğlum da 44 gün müharibədə iştirak edir. Onu da orada payı olur. Bilirəm, ana kimi danışmaq sizə çətindir. Çox çətindir. Telman bəy, xoş gəlmisiniz siz də, əziz qardaşım. Buyurun, söz sizdədir. Bizdən gözləyirlər ki, biz Mikrofona yaxın danışın. yeniliklərlə çıxaq. Ola bilər də oradan da yeni mövsümdə biz yeni yeniliklərlə çıxaq sizin qarşınıza, dəyərli. Biraz mikrofona yaxın Telman bəy. Mənalı bir klipdə. İnşallah ki, bu 30 ildir bizim torpaqlarımız düşmən ayağı altında. hər kəsə Gör nə qədər qaçımız var idi. Nə qədər ana baxmışdı. Bəli. İgid balaların sayəsində, igid şəhid balalarımızın, igid qazilərimizin sayəsində azad edildi. Əsas bizim prezident, o dəmir yumruq, deməli bizim prezident nə tər ordu yaratmışdı, nə tər siyasət aparmışdı. Xalqlarımız futbol azad oldu. mahnımı. Hər qədər fəxr edirəm, ordumuzla da, prezidentimizlə də, sizinlə. Mən istəyərdim oxusun. Biz elə sizdən fəxr edirik. Şəhid ailələri bizim milli mənəvi dəyərlərimizdir, bizim gözəl ailələrimizdir və siz öz övladınıza çox gözəl bir tərbiyə yolu qoydunuz. Yəni övladınızı ancaq vətən üçün, xalq üçün yetişdirdiniz. Ana bəyək dedi ki, mənim oğlum hərbiçi olmaq istəyirdi. Bəli, oğlan uşaqları adətən balaca olanda soruşanda ki, nə olmaq istəyirsən böyle? Nə deyir? Əskər olmaq istəyirəm. Yəqin Elməddin də o sizə deyirmiş ki, mən əskər olmaq istəyirəm. Azərbaycan analarımız çox analardır və öz övladlarını itirirlər, amma hər zaman deyirlər ki, mən fəxrli anayam, şəhid və o cür bir oğul büyütmüşəm, dünyaya gətirmişəm, tərbiyə etmişəm. Bax, bizim analarımız belə böyük analardır. Hər ikimizi eyni sual vermək istəyirəm, gənclərə və onların həyat yolu ilə bağlı nə demək istəyirəm? Bugünkü gənclikdən razısınız? Böyüməkdə olan nəsildən razısınız, yoxsa yox? Yox, mən onlara həmişə müraciət edirəm ki, yəni vətənpərvər oğul olun, yəni ki, atanıza, ananıza layiq övladlar olun. Hər bir vətəndaşı borcudur. Bəli, sizin də evdə bir yeniyetmə övlad böyüyür. O da istəyir, əskər getmək istəyir, deyir, mama, mən də əskər olmaq istəyirəm. İnşallah gələcəyin əskəri olacaqdır. Bəli.
Bugün ana, bax sizi ən çox qürurlandıran hansı xüsusiyyətlərdir? Bilirəm, şəhid anasısınız, şəhid atasısınız. Bundan böyük bir ad heç zaman ola bilməz. Sonra sizi nə qürurlandırır? Qürurlandırır. Biraz yaxın danışın Telman qardaş. 4 medal almağı, biri Aha. Laçın uğrunda, Doğuşan uğrunda, igidliyə görə, Laçının azad olunmasına Buna görə görə, bəli, 4 medal alıbdı. Bu hər oğlun, yəni ki, hər gidin işdir. Bəli. 19-20 yaşında bu ali rütbəyə hər oğulda qismət. Və bir neçə gün qalmışdı onun əskərlikdən bəli. qayıtmağına. İnanıram ki, bir ata-ana kimi o qədər onun yolunu gözləyirdiniz Çox, ki. çox, çox. Mən onu gəlməyi üçün hazır görürdüm. Ayın 30-u zəng gəldi, bizə gəldilər ki, biz Elmətdə şəhid oldu. Şəhid olub. Hə. Hətta mən sizdə qonaq idim, qonşu İki gün, kanalların birində bir verilişlə sizdə qonaq olanda dediniz ki, bax bu evi mən Elmətdin üçün bəy evi olaraq tikdim Bəli. və indi hal-hazırda orada onun böyük bir ev muzeyi yaratmısınız. Digər şəhid ailələrinin də evlərində bax bu ev muzeyini görürəm. Bəli, bəli. Necə oldu bax bu ev muzeyini yaratmaq fikrinə düşdünüz? Yəni düzdür, bu ailələrin çoxu istəyir övladlarını yaşatmaq. Həqiqətən də bəli, olan mən muzey deyərdim. 5 ildir mən, yəni ki, oğlumun adını, o müqəddəs adını qoruyub saxlayıram. Biz belə fikirləşdik yoldaşımla ki, yəni bir təsəllidir bizim üçün. O onun evidir də, yəni onun evini muzeyə eləmək üçün, yəni ki, yoldaşımla məsləhətləşik, ikimizin arasında oldu ki, bəs belə bir şey eləyək. Yəni, onlarla nəfəs alıram, onlarla yaşayıram. Düzdür, mənə deyirlər ki, yəni ki, bu çox qara geymin, bu qarı şalı başımızdan. Deyirəm, mənim bu qarı şalı Elmətdin bağlayıb başıma, cənnətdə Elmətdin də açacaq. Allah heç bir anaya, heç bir valideynə övlad acısı verməsin. Ondan böyük bir şey yoxdur. Bilirəm, çox çətin dərddir. Çox Biraz çətin. Telman ata çəkinir danışmağa, bilirəm. O kövrəldi də pis oldum ata kövrəlməyinə. Başa düşürəm. Bax, bu Elmətdin orta məktəb şagirdi olanda ona və onun vətən bağlılığını necə hiss etdiniz ki, bax o vətəninə, torpağına bağlıdır. Mən bilirəm ki, o Bizdə- digər şəhidlər kimi seçilən bir Bəli, uşaq idi. Bəli, bəli. Bizdə Mübariz Abdullayev var idi, şəhid. Bəli. Hə, o orada dərs oxuyurdu. Sonra gəldi, dedi ki, mama, yəni mən də şəhid olmaq istəyirəm də, Mübariz kimi. Bu elə ki, ürəyində bir xalq var. Dedi, onun adı da, familiyası da Abdullayev də, mənki də Hətta Abdullayev. ona Hə, qədər. ona qədər. Hə, yəni ki, elə olsun ki, mənim adım da məktəblərə versin də. Hə, Bu arzu ilə Hə, yaşadı. bəli, bəli. Hələ orta həmişə- məktəb illərində. Həmişə deyirdim, Aha. amma mən voyennəyə gedəcəm. Deyirdim ki, yox. Hərbiyə yəni gedəcəm. Aha. Hərbidə qalmaq istəyirdi atası. Komandirlər çox razı idi. Çox. Özü pulemyotçu idi, baş atıcı. Aha. Həmişə bizim üçün, yəni ki, Baş atıcı oldu. tərif gəlirdi Elmətdin haqqındakı belə. Komandirləri tərif Bəli, yazırdı bəli, sizə. bəli, İl komandirlər. yarım xidmət etmişdi də Bəli, hər bəli. halda. Heç onun xidmət illərində onun yanına bir getdinizmi? Hə, 7 dəfə Elmətdinin yanına getmişdim, 7 Aha. dəfə. Hətta mənim ad günüm idi, mayın 10-u. Aha. Ayın 10-u da and içmə idi. Aha. Hə, sonra dedim amma bir tort al, hələ gəlib burada. Birinci Ay ad günümü. Allah, orada qeyd Hə, etdiniz. gəl Hə. hələ mənim yanımda qeyd elə. Sonra da ondan sonra mən ad günü keçirtmirəm. Ad günü mənim üçün hələ bir ki nətər. İstəmirəm. Başa düşürəm. Çox İstəmirəm. çətin bir Çox dərddir. çətin. Çox çətin həqiqətən də. Və orada nə oldu sizin söhbətiniz? Elmətdin Çox. sizə nə dedi? Hə, Hərbi illərindən, yəni xidməti illərindən nə danışdı? Çox şey danışdı. Yəni ki, Dərdləşdiniz bir ana apardı bala kimi. apardı bizi görüşdürdü komandir. Hansı dedi ki, rayonluydu? Elmətdən. Hə. Ballıq aydı. Ballıq. Ballıqayadaydı, hə. Sonra Sonra tərpərdi. Sonra Tərtərə gəldi, aha. Tərtərə gəldi. Və Getmişdim yanına. orada siz görüşəndə hər dəfə nə danışırdı ümumiyyətlə? Ancaq mənə deyirdi ki, mama özünü saxla. O məni çox istəyirdi, çox bağlı uşaqdır. Həmişə də atasına deyirdi ki, bax anamı yaxşı saxlaya mən gələnə qədər. Belə də. O bilirdi ki, deyirdi ki, mama sənin heç kimin yox idi. Mən deyir, həm ata olacağam, həm qardaş. Hə. Yəni ki, çünki mən ondan başqa heç kimin yox idi. Ümidimi onu bağlamışdım.
Onunla bağlı heç unuda bilmədiyiniz bir xatirə Çox. varmı? Çox. Heç olmasa onun bir neçəsini. O elə xatirələri var ki, onu Çox. unutmadım. O özü hələ balacılıqda meyxanaya həvəsi var idi. Aha, Gitarı çalır. Tədbirlərdə meyxana deyirdi. O da bir fitri istedaddır. Bəli, fikirli, sevimli bir şagird idi. Məktəbdə. Bəli, bəli. Yaxşı oxuyurdu. Yox, hə də belə orta, hə. Orta, ümumiyyətlə tarix Orta, yazan hə. oğullarımız Bəli. həqiqətən də elə tarix yazdılar da. Onlar həm dərsləri ilə tarix yazdılar, həm müharibədə şücaətliklə tarix yazdılar. Onlar hər biri bizim qəhrəmanlıq tariximizin silinməyən qəhrəmanlarıdır. Hər zaman bizim qəlbimizdə yaşayan qəhrəmanlardır. İndi isə musiqi fasiləsinə ayrılırıq. Musiqi fasiləsindən sonra yenə də Elməddinin işığından, Elməddinin xatirələrindən danışacağıq. Bizimlə qalın. Son vaxtlar yorğun olursan, Qaraca Bəli, Best FM radiosundayıq. Best FM-i izləyirsiniz və dinləyirsiniz. Tariximizin imzası efirdədir. Və bugün biz Elməddin Abdullayevin işığındayıq və onun haqqında danışırıq. Əskər şəhidimizdir. Bəli, 20 yaşında şəhadətə ucaldı, amma adını qızıl hərflərlə hərb tariximizə yazdırdı. Qonaqlarımız isə Quba rayonu Qamqam kəndindən ta Xırdalına qədər gələn Tahirə ana və Telman bəydir. Xoş gəlmisiniz bir daha deyirəm. Bəli, Sağ olun. bugün biz sizin övladınızdan danışırıq. Biz şəhid anaların qarşısında baş əyirik. Allah bütün qəhrəman analarımıza səbir, güc versin. Onlar həqiqətən də böyük analardır, qürurlu analarımızdır ki, hər biri doğru, dürüst bir övladlar yetişdirdi və o övladlar ki, 30 illik həsrətində olan torpaqlarımızı işğaldan azad etdilər. Amma adətən oğullar anaları ilə daha çox həmsöhbət olur və onları çox istəyir və bildiyim qədər də Elməddin sizi daha çox istəyibdi ailədə və heç sizlə bölüşürdüm, istədiyi qız var idi. Bəli, hələ öz çastından hərflərdən deyirdi ki, Hərbi mama, hissədən. hərbi hissədən deyirdi ki, mama, bir qız istəyirəm. Aha. Hətta ad günümüdür, o qızla qeyd eləmişəm burada, tort bişirib gətirib. Yəni, Qız hərbi hissəyə gedib onun dalınca düz. oradan olub qız. Tərdən olub qız. Ha, nə gözəl. Ha. Deyirdim, mama gedərsiniz, qonluğa deyirəm, Elmətdə. Onun söhbəti, hər zaman. Qismət olmadı ona. Siz heç o qızla danışdınız, heç o qızla görüşdünüz. O qız gəlmək istəyirdi bizə. Aha. Mən qoymadım da, yəni də yaran təzə olmasın da istəmədim. Ha, heç görüşmədiniz, heç tanış olmadınız ana. Yox, istəyirdi, ancaq zəng elədilər ki, bəs görüşmək istəyirik. Ancaq mən dedim ki, yox. Niyə istəmədiniz? Heç olmasa Elməddinin bir yadigarı idi də o deyərdi sizə. Elməddinin sevdiyi bir qız idi. Məncə sizin tanış olmağınız daha məqsədə uyğun idi, yoxsa? Bilirsən xanım, pis idim də, o vaxtlarda pis idim özümdə. Bəs indi necə tanış olmaq istəyirsiniz? Yox. Qızın adını da bilmirdiniz? Yox, adını Heç adını da bilmədiniz belə? Yox, adını da bilmirdim. Heç istəmədiniz də, başa düşürəm sizi, heç istəmədiniz ki, yaravızı təzələyəsiniz və o yaravızın bir, necə deyərlər, qətməyə deyək də, el dilində onu... İndi biraz özümdə gəlmişim, 5 ildir mən, yəni ki, özümdə olmamışım. Pis olmuşam Elməddindən sonra, Sodorğa keçirəm Elməddindən sonra pis oluram. Heç yuxularınıza girir Elməddin? Nə deyir? Deyir, mama, həmişə gələndə deyir, nətər deyirəm, ki, ağ paltarla ki, uçur. Mələk kimi. Mələk kimi, göstərir özünü, qaçar. Ancaq deyir ki, mama, gəl yanıma, deyir, gəl. Hələ əlimi uzadıram ki, Elməddini tuta bilmirəm. Amma deyir, gəl yanıma. Hə, gəl yanıma, mama, deyir, gəl yanıma. Hətta su da istədi. Həmin vaxt babası rəhmətə gedəndə onu yuxuda gördüm. Təzəlikcə. Hə, təzəlikcə. Dedi ki, mama su göndər mənim üçün. Bəli bir ki, bilirdi ki, babası yanına gələcək. Mənim üçün babamla mənə su göndər. Hə, su göndər. Həmin o gecə, səhəri gün qaynatam rəhmətə getdi. Həmin o gün mən o gecə onu yuxuda gördüm. Gəlir, yuxularıma gəlir. Başa düşdüm. Elməddin hərbiçi olmaq istəyirdi və dediniz ki, hərbi xidmətdə olanda bir neçə dəfə yanında oldum. Onu hərbi formada görəndə nə hisslər keçirdiniz? Fərq verdim. Dedim ki, ay Allah, oğlum əskərdir, yəni ki, vətən
keşiyində durur. Və Yəni ki, gələcəyində bəli. bir zabiti, Bəli, gizri, canım, bəli, hərbçisi bəli. Atası olacaq. hətta sənədlərini hazırlayırdı ki, deyirdi ki, mən qalmaq istəyirəm. Çox Hərbidə. Hə, çox həvəsi var idi. Çox. Hə, yəni hərbi formaya çox Bəli, böyük bəli. hörməti olan bir Bəli, əskər olubdu. Bəli, bəli. Nə bilim vallah, Allah sizə səbir versin. O tariximizə adını yazdıran oğullardandır. Oğul vermişik, torpaq almışıq. Allah bütün şəhidlərimizi yeri Hərə- cənnət olsun. Amin, amin. Allah sizə səbir versin. Allah o bir balanızı sizə o qədər, yəni gözəl bir işıqlı həyatla qismət eləsin ki, heç olmasa ona Hə. baxıb sevinəsiniz Çox sağ ol, gözəl inşallah bacım, oğul çox sağ ol. övladınıza. Allah sizə səbir versin ana. Valla o nə deyək ki, sizə təskinlik olsun. Düzdür, şəhid evdən çıxanda bir ananın, bir atanın oğlu olur. Hə. Amma şəhid artıq şəhadətə ucalanda bir elin şəhidi olur. Yəni o artıq Azərbaycan xalqının övladıdır, Azərbaycan xalqının oğludur. Düzdür, hər birimiz üçün çətindir şəhidlər haqqında danışmaq, amma qürur vericidir. Biz onları Bəli, bəli, yaşatmalıyıq. bəli. Biz onları təbliğ etməliyik və böyüməkdə olan nəsilə tanıtmalıyıq ki, bəli, bizim Elməddinimiz var. Bizim o cür bir oğullarımız var ki, bizim vətən tariximizdə zəfər çaldıq və bizim qalibiyyət tariximizi bizə yaşatdı və bugün Qarabağa biz qürurla Bəli, gedirik. bəli, Qarabağa bəli. heç getmisiniz? Yox, yox. Çox deyiblər bizə, yəni getmək istəmirəm. Pis Siz olaram. necə Terman ata? İnşallah qismət olsa gidəcəm inşallah. Getmək istəyirsiniz? Yox, gedin, əlbəttə ki, sizin haqqınızdır. Çünki övladınız məhz orada elə şəhadətə Bəli, ucalıbdır. bəli, bəli. Məhz elə orada öz qanını tökübdür. Ora Bəli. elə getmək ən çox elə sizin haqqınızdır. İnşallah. Talış kəndi uğrunda gedən döyüşlərdə şəhadətə ucalıbdır Elməddin. Bəli. Düzdür, o yəni çox tez yaşından, yəni Bəli, o bəli. yaşında oğlanın yəni ölümü bilirəm ki, ata-ana üçün çox çətindir, çox amma çətindir. qürurludur. Bəli, bəli. Bəli, vətən sevmək hər kəsə aiddir. Yəni vətəni hər kəs sevir, vətəni hər kəs istəyir. Şəhidlər bizdən çox sevdi o vətəni. Bəli, Çünki əlbəttə ki. onlar hər biri bizi yox, ailəsini yox, vətəni bəli. sevib vətənə də döndülər. Torpağa da Elmətdə- döndülər. Yanında komandirlər gəlmişdi. Aha, Elmədini komandirlər bir şey oldu. aha. O hərbi hissənin kandili dedilər. Nə danışırdılar komandirlər Elmətdən haqqında? Böyük həvəslə bu uşaqlar hücuma qatılmışlardı. Bəli. Bunu bir çəkən lazım idi. Allah Allah Bir film kimi deyək. idi. Bəli, bəli, bir film idi. Bir film idi bu. Heç qürurlandınızmı o komandirlər sizin oğlunuzdan Bəli, əlbəttə ki. danışanda? Bəli, bəli, bəli. Allah Taala cəm balalarımızı saxlasın. Amin. Oğul hamısı bizim balalarımızdır. Yəni Bəli. bu torpağın bu şəhidlər bu iş olduğu kimi yəni ona görə Bəli, bəli. biz Elməddini kişi kimi böyütmüşük. Əlbəttə Top ki. düşər kimi yox, yəni top tutan kimi, topu tutub Tarix yazdı. Şəhid, bütün şəhidlərimiz tarix yazdılar. Onlara çoxu başa düşmür ki, yəni ki, biz şəhidlərə görə yəni yaşayırıq. Əlbəttə bu Toya nəfəs gedirik, alırıq. nəfəs alırıq. Bunları çoxu bilmir. Yəni ki, Ölkəmizdə fəxrlə gəzirik. çoxu dəyər vermir. Çoxu dəyər vermir. Ancaq heyifdə, yəni ki, belə oğullar şəhid olub, ancaq dəyər vermirlər. Ancaq mən istərdim ki, şəhidlərimizə çox dəyər versinlər. Yəni ki, bunu başa düşsünlər ki, yəni ki, biz analar üçün, atalar üçün bir təsəllidir. Əlbəttə Biz ki, heç kimdən heç nə istəmirik. Bir şəhidimizi, yəni ki, nətər deyirlər, yada salsınlar. yada salsınlar. Mənim ki, ən böyük nəsə Bir kimsə qapınızı döysün, bir çayınızı içsin, bəli, yox, şəhidimizi çox gələn var, xatırlasın. çox razıyam. Onun atası oğlu burada da oturub danışıramsa, o şəhidlərə, o qazilərə bu Borcumuz var. Bəli, Borcumuz vətən əlbəttə müharibəsi ki. iştirakçılara, qazilərə, hər birinə bizim Çünki borcumuz bizə var. heç nə lazımdır ki, hər şeyimizdə, yəni ki, şükür Allaha var. Ancaq tək bir oğul yoxdur da, Elməddin yoxdur. Başa düşürəm ana sizi. Ana, yada salmaqdan, xatırlanmaqdan danışdıq və Elməddinin oxuduğu məktəb. Orada necə? Onun adına sinif Veriblər, falan bəli. Çox sağ veriblərmi? olsunlar. Sevda müəllimə verib. Aha. Sonra
şeydə Rostovda verib Könül müəllimə. Ya, Nurani Elmətdən adına müəllim. sinif. Bəli, hə, Təngə altıda veriblər, Nüqətdə veriblər. Çox sağ olsun. Veriblər Qubada çox. Və gedirsiniz o siniflərin tədbirlərinə. Əlbəttə ki. Görürsüz, böyüməkdə olan nəsil heç biri o uşaqları nə görməyib. Bəli. Hətta bəlkə də onlar heç yəni yeni doğulmuşdu da müharibə başlayanda, amma bu gün onlar Elmətdindən danışırlar. Bəli, Və bu gün onlar Elməddini xatırlayırlar. Elməddin adlı bir şəhidin olmasını bildirirlər. Onun haqqında nağıllar, dastanlar, rəvayətlər, şeirlər söyləyirlər. Bizi bu artıq fəxirdir. Hər bir ata-ana üçün görürsüz bu gün deyirsiniz ki, neçə dənə kənd məktəbində artıq o Elməddinin adına siniflər də var. Buradan təşəkkür edirik həmin o müəllimlərə, məktəb rəhbərliyinə ki, bax bu cür şəhidlərimizi yaşadılar. Bəli, Azərbaycanın bütün bölgələrində olan məktəblərdə demək olar ki, şəhidlərimizin adına sinif verib onları yaşadılar. Mən özüm də yaşadığım Sumqayıt şəhərində demək olar ki, bir 45 dənə orta məktəb var və mütəmadi olaraq o məktəblərdə mən qonaq oluram və görürəm ki, məktəblərin sinif otaqlarının qarşısında şəhidlərin şəkilləri var və o sinif o şəhidlərin adına verilib. Biz necə qürurlanıram. Təsəllidir də biz Bəli. analar üçün. Biz orta məktəbdə oxuyanda Mehdi Hüseynzadəni bizə öyrədirdilər. Həzi Aslanovu bizə təbliğ edirdilər ki, bunlar bizim qəhrəmanlarımızdır. Bax indi bizim böyüməkdə olan nəslimizə 44 günlük vətən müharibəsi və 1-ci Qarabağ müharibəsində olan üzr istəyirəm, şəhidləri təbliğ edirlər, tanıdırlar. Bax, sağ olsunlar rəhbərlik, məktəb rəhbərləri və müəllimlər ki, bu cür şəhidlərimizi təbliğ edirlər, yaşadırlar. Onları siniflərdə yaşadırlar, onları uşaqların ürəklərində yaşadırlar, onları tədbirdə yaşadılar, onları tarixdə yaşadılar. O uşaqlar böyüyəcək və deyəcəklər, mən Elməddin Abdullayev adına sinifin şagirdi olmuşam. Biz görmədikləri qəhrəmanlardır, söndürün. Görmədikləri qəhrəmanlarını onlar öz yaddaşlarında yaşadılar. Mən hər zaman deyirəm ki, biz şəhid ailələri ilə heç qohum deyilik. Bizim bioloji qohumluğumuz da yoxdur. Amma bu şəhidlər hər birimizi bir-birimizə qohumlaşdırdı, doğmalaşdırdı. Bax, bu tariximizin imzasını verilişimizə bizi ərsəyə gətirən və bizə vaxt verən rəhbərliyimiz, əvəz olunmaz rəhbərimiz, əziz qardaşımız, Aqil qardaşa öz təşəkkürümüzü bildiririk ki, bizə bu cür şərait yaradır və bizim qəhrəmanlarımızı efir vasitəsilə tanıdır və efir vasitəsini lentə alıb, hətta YouTube səhifəsinə yerləşdirir ki, o tarixdə yaşasın və bugün Elməddindən biz danışdıq və Elməddinin gəldiyi döyüş yolundan, sinif illərindən, yəni məktəb illərindən, yeniyetmə dövründən danışdıq, gənclik illərindən danışdıq, hərbi hissədə olan illərindən danışdıq, hətta müharibədə bir neçə gün vuruşduğu illərdə sizdən halallıq istəməsindən danışdıq. Bunlar hamısı tarixə yazılır. Bəli, heç kəs şəhid ailələrini unutmasın. Hər zaman şəhid bir lövhəsini görəndə bilin ki, artıq burada şəhid evi var. Onun qapısını döyün, onun evinə girib bir stəkan çay için və orada bir şəhid anasının əlini öpün və şəhidlərimizi yada salın. Bu hər birimizin vətəndaşlıq borcudur. Yəni bu birimizin, ikimizin yox, bütün Azərbaycan xalqının vətəndaşlıq borcudur ki, şəhidlərimizin qapısını döyə və şəhidlərimizin ocağı başında heç olmasa bir stəkan çay içə. Bəli, bununla da verilişimiz bitdi. Çox sağ olun. Telman qardaş, Tahirə xanım, Tahirə bacım. Çox sağ olun ki. Xoş gəldiniz. Çox sağ olun ki, bizi dəvət eləmişsiniz, işıqlandırırsınız. Oğlumu, yəni ki, tanıdır, şey eləyirsiniz də. Çox sağ olun. Çox sağ olun ki, bizi yaddan çıxartmamışsınız. Allah köməyiniz olsun. Vətəndaşlıq borcudur. Mən də İnşallah yaxın günlərdə biz artıq Aqil müəllimlə qərarlaşdırdıq. Gedəcəyik Elməddinin ev muzeyini ziyarət edəcəyik, ailəsini ziyarət edəcəyik və çəkiliş edəcəyik və onu da elə YouTube səhifəmizə yerləşdirəcəyik. Hər biri bizə paylaşıb və göstərəcəyik ki, bizim bu cür şəhidlərimiz var və şəhid ailələrinə də deyirik ki, bizim
şəxsi səhifələrimizə yazsın, agil.radio TikTok platformasına, eləcə də Agil Radio Instagram səhifəmizə yaza bilərsiniz. Siz də bizim verilişimizin qonağı ola bilərsiniz. Yaxın günlərdə mütləq Qubanın Qamqam Çox sağ olun. kəndində qonaq olacağıq Çox sağ olun və Yeganə sizin xanım. bir stəkan çayınızı İnşallah içəcəyik. Yeganə xanım, inşallah həmişə evimiz, qapımız Bəli, Ruslan Səfəroğluya da təşəkkür edirik. Üçün 3 günün içində Mahnı yazıb, çox sağ olsun Ruslan qardaşımız. bir şəhid atası kimi təşəkkür edirəm. Elə biz də Sizə də təşəkkür edirəm. biz də Bəli, sağ bəli, ol bəli. deyirik. Çox sağ olun. Çox sağ olun. 13 yaşlı uşaq, qız uşağı olub. 3000 şəhid üçün plakat şeyində. Nə gözəl. Bu sevgidir. bəli. Bu sevgidir. Bunu heç kim onlardan ala bilməz. Şükür Bu da. sevgidir. Kimi qələmi ilə, kimi yazısı ilə, kimi şeiri ilə, kimi nə bilim rəsmi ilə hərə bir sevgisin bir cürə bildirir də bu şəhidlərə. Bizim də sevgimiz elə efir vasitəsilədir ki, şəhidlərimizi tanıdıq. Mən də Yeganə xanım, yəni ki, kim bizim yanımızda olub, həmişə hər zaman qohum qardaş, onlara çox təşəkkür edirəm. Yəni ki, bizi tək qoymurlar, həmişə yanımızda olublar. Evimə uşağımı ziyarət gəlib bilirlər, müəllimlər, Təşəkkür hər edirik, birinizə. birindən. Sizə Hər də birindən. çox sağ ol Yeganə Sağ olun, xanım. Sağ olun. Uğurlu olsun Çox sağ veriliş olun. bizdə. Tariximizin imzası verilişi sona çatdı. Hər birinizə xoş həftə günü arzulayıram. Sağ olun, salamat qalın.